Hər vaxtınız xeyir dostlar, necəsiniz? Güllər Aləm kanalından mən hazırladığım vitaminli suları inşallah göstərirəm sizə. Baxın, o gün qoyanda sırağa gün, 2 gün keçdi üstündən. Bunun içərisində armud, alma, kartof, dajman da, apelsin qabığı da var idi 1-2 dənə. Çox gözəl, iyili bir su olubdu apelsin qabığına görə. Bu isə qırmızı soğanın suyu idi. Baxın, çox qəşəng rəngli bir vitaminli su alındı. İndi mən bunu aparıb güllərimə tökürəm. Bu güllərə yarpaq gözəl deyirlər. Baxın belə, məndə 3 dənə qabdadır. Bunlar çoxaltmışam bu ikisini. Budakı təzə çoxaltmışam. İkisini də təxminən bir ay yarım, bir ay zadılar. Çox da hələ böyüməyiblər. Ancaq böyük ana budaq ağac budur. İndi mən bu hazırladığım vitaminli sulardan tökəcəm bu güllərin dibinə. Bilirsiniz, bu güllər çox tez bitlənəndilər. Ağ pambıq biti deyirlər. Eləncə tez bitlənirlər. Mən bunların dibinə darçın da tökmüşəm ki, bitlənməsinlər. Ona görə ki, bitlənən kimi də öldürür həmin bit bunları. Mən bunun dibinə tökdüyüm su soğanın, qırmızı soğanın hazırladığım vitaminli suyudur. Qırmızı soğan vəhşi yaxşıdır ki, həmi biraz iyisi olur. Gülləri bitdən, bəzi şeylərdən qoruyur, xəstəliklərdən. Ona görə də hazırladığım sulardan çox vaxtı həmişə bunları tökürəm. Bacardıqca tökürəm. Bilirsiniz ki, biraz da lazımdır baxmaq güllərə ki, mütləq bunlar bitlənməsinlər. Mütləq tez bitlənən bir güllərdir. Bu günlərdə külək oldu, biraz yağış oldu. Külək qalxıb bir tərəf, bir çox gün küləkli bir tərəfdir. Biz günəşli də oluruq. Biraz küləkli yerdir. Ona görə də çöldə külək oldu. Mən güllərimi içəri yığıram evə. Baxın, bir iş budan görsə necə görsəməyəcə. Yığmışam evə. Pəncərənin bura pəncərənin qabağıdır, ancaq bura yerdir. İndi burada bir gün qalacaq, 2 gün qalacaq güllərə. Külək vurmasın, orada yarpaqlar zadı xarab olur, döyülür elə bil. Bax beləncəyi nəsə, onları da sulayaram. Onları da göstərərəm sizlərə gətirib işıqda. Bax belə, bu yarpaq gözəlləri məndə qəşəng böyüdülər, biraz da çox qəşəngləşdilər, baxın. Bunların rəngi elə bu rəngdir. Çox tünd deyildilər bunlar. Baxın, budaqlarını çəkib göstərirəm sizlərə. Bax belə. Xoşunuza gələrsə abunə olarsınız, like eləyərsiniz. Ürək sözlərinizi mütləq yazın ki, mən də bilim. Bax belə. Görürsünüz. Çox da gözəl alındılar, alınıblar. Biləncək güllərimi çəkdim, göstərdim sizə, suladım. Burada da bunu lap təzə əkmişəm böyrünə bir damcı. O da budaq çıxardı. Burada 3 dənə balaca budaqlardır. İnşallah bunlar da böyüyərlər. Analarına çatarlar. Göz haqqınızı halal edin. Çox sağ olun. Baxdığınıza görə təşəkkürlərimi bildirirəm. Yenə deyirəm, xoşunuza gələrsə abunə olun, like eləyin. Hələli yeni videolarda inşallah görüşənə dək. Sağ olun, sağlıqla qalın.